dərslərin əyani formadan distant formaya keçməsi təbii ki, uşaqlarda müəyyən psixoloji problemlər yarada bilər. Çünki həm sosiallaşa bilmirlər, həm də müəyyən mənada dərsləri kifayət qədər qavraya bilmirlər. Bu da müəyyən psixoloji problemlərin yaranmasına səbəb olur. Elə istəyərdim ki, uşaq psixoloqu Aidə Nəbiyeva bizim suallarımızı cavablandırsın və məsləhətlərini versin ki, əslində valideynlər nə etməlidirlər ki, uşaqları həmin o psixoloji vəziyyətə gətirməmək üçün öz cəhdlərini ortaya qoya bilsinlər. Hər vaxtınız xeyir olsun, Aidə xanım, salamlayırıq sizə. Salam, Aidə xanım. Salamlayıram hər birinizi. Eyni zamanda izləyicilər. Çox sağ olun, Aidə xanım. Və istəyərdim ki, az öncə elə söylədiyim məqamlarla bağlı fikirlərinizi eşidək və bu dönəmdə xüsusilə də məktəblərin bağlandığı və distant formaya keçdiyi bir dönəmdə uşaqların psixologiyasını necə qoruyaq? Nəzərə alaq ki, evdə bir neçə uşaq olan valideynlər var və dərslərin aparılmasında bir-birlərinə maniə də ola bilirlər, amma digər tərəfdən sosiallaşa da bilmirlər. Bütün bu problemlərdən uşaqlarımızı necə qoruyaq? Bəli, tamamilə haqlısınız. Qeyd edeyim ki, artıq biz bir neçə dəfə uşaqları bu situasiyaya rastlaşdırdıq və bir neçə dəfə uşaqlar artıq onlayn və ya canlı təhsil sisteminə qoşuldular. Son günlərdə uşaqlardan daha çox gələn şikayətlər və ya valideynlərin daha çox bizə müraciət elədiyi mövzu övladımda qəribə bir isterik partlama müşahidə edirəm. Yəni, səbəbsiz partlamağa başlayır və ya səbəbsiz aqressiya krizləri keçirdir. Bu hal normaldır. Əgər bizi dinləyən izləyicilərin də övladlarında bu kimi hallar müşahidə olunursa, bu ondan bağlıdır ki, yəni uşaqlar çox sevir ki, onların həyat situasiyalarında bəlli bir ciddi məsələlərdə standartlar olsunlar. Həmin o standartlar tez-tez dəyişdiyi an yüngül nevroza bənzər əlamətlər müşahidə olunur ki, həmin əlamətlərin də nəticəsi olaraq krizlər, bu qışqırmalar, aqressiv reaksiyalar və bu kimi hallar müşahidə olunur ki, bu bugünkü gün valideynləri çox narahat edir. Və mən valideynlərə görürəm ki, bax, bu situasiyanı həll eləməyə çalışsınlar. Yəni, o krizi aradan götürməyə çalışsınlar. Necə? Birinci, onlar krizə girdiyi an sakincə yaxınlaşsınlar, dərindən nəfəs almağını tapşırsınlar və ya istəsinlər. Daha sonra isə mövcud situasiyanın onların kontrolunda da olmadığını, yəni onların da bir valideyn kimi bu situasiyanın içində olmalı olduğunu və bu situasiyanın bizim üçün ən yaxşı hal-hazırda situasiya olduğunu və belə məsləhət görüldüyünü çox sakit və aram bir tərzlə bunu izah eləmək lazımdır. Nəticə əldə eləmək olur, təbii ki, nəticə əldə eləmək olur. Bir də ilk növbədə valideynlərə tövsiyə eləyərdim ki, bu aralar, yəni xüsusilə də artıq onlayn təhsilinə keçdiyən uşaqların təhsil göstəriciləri avtomatik aşağı düşür. Niyə görə? Çünki uşaqlar birinci növbədə adaptasiya olunmağa çalışırlar. Ona görə də diqqət yayğınlığı və sosiallıqda problem yaranır. İlk 1-2 həftəni çox ciddi bir panikaya bunu çevirməsinlər. Daha sakin qəbul eləsinlər. Sosiallaşmada olan problemləri isə necə qarşısını alsınlar uşaqlarının? Video görüntü vasitəsilə və yaxud da ki, hər hansı bir ünsiyyət vasitəsilə, dostları ilə ünsiyyətini təmin eləsinlər. Çünki təhsil səviyyəsi nə qədər qalxır, qalxsın. Əgər şəxsiyyətin psixi durumu sağlam deyilsə, əgər sosiallaşma yerində deyilsə, əgər ünsiyyət çətinliyi varsa, o təhsil bir işə yaramayacaq əlbəttə ki. Və qeyd edeyim ki, valideynlərdə bu dövr ərzində uşaqlara düzgün məlumat vermək daha önəmlidir. Bir sıra valideynlər hal-hazırda virusla bağlı bəzən çox şişirdilmiş informasiya verirlər, bəzən ümumiyyətlə informasiya vermək istəmirlər. Real informasiyanı sadəcə uşaq dilinə çevirməyi daha çox məsləhət görürəm. Bir də meditativ üsulları bu ara uşaqlarınıza istifadə eləsəniz daha yaxşı olar və ailəcə birlikdə də istifadə edə bilərsiniz. Məsələn, xalça üzərində hər biriniz uzanırsınız, meditativ bir musiqi qoyulur, öz nəfəs məşqinizi izləyirsiniz, sadəcə nəfəs daha dərindən alınır, daha dərindən verilir. Bax, bu üsullardan biridir. Daha sonra uşaqlar qarın üzərində uzandırma daha təsirli üsullardan biridir. Bu halda baş və ayaq hissələri bir qədər yuxarı qaldırılır. Evdə daha çox istifadə edəcəyimiz üsullardan uşaqların art-terapevtik üsullarıdır. Bu nədir? Hər hansı bir adi vasitələrdən nələrsə hazırlanma, daş üzərində rəsim, boşqab üzərində rəsim, stakan üzərində rəsim. Yəni, bu dönəmdə çox işə yarayır. Niyə görə? Çünki uşaqlara biz haradasa izah eləməliyik ki, evdən təhsilində müsbət cəhətləri var.
Valideynlərə də tövsiyə edərdim ki, uşaqlar online ders o müddətində olduğu anda və yaxud da ki, online ders müddətindən sonraki müddətə onlar da bir qədər telefondan uzaqlaşıb uşaqları ilə həm oyuna, həm ünsiyyətə girsinlər. Çünki bir çox valideynlər hal-hazırda biraz bəhanə eləyirlər ki, zaten uşaqlar kompüterdədir, biz də telefondayıq. Yəni bu pandemiya dövrünü bu cür keçirtməmək mümkün deyil. Amma qeyd edeyim, bu cür keçirdən ailələr həm böyüklər daha çox risk qrupundadır, həm uşaqlar daha çox risk qrupundadır. Və bunun qarşısını almağın ən yaxşı yollarından biri fəallıq sayəsini artırmaq, ünsiyyət sayəsini ailədə Aydın xanım. artırmaq. Çox sağ olun. Minnətdarıq sizə.